Erməni əsirliyində qalan abidələrimizin sayı təqribən 8 mindən çoxdur. Rəsmi məlumatlara görə məscid və türbələrin sayı 391-dir. Söhbət tarixi ərazilərimiz olan Qərbi Azərbaycandan, indiki Ermənistandakı abidələrimizdən gedir. 1918-ci ildə tarixi Azərbaycan torpaqlarında ilk erməni dövləti qurulub və bu torpaqlarda məskunlaşma siyasəti aparılıb. Məskunlaşma həmin ərazilərdəki mədəni irsimizin ermənilər tərəfindən dağıdılaraq yer üzündən silinməsi ilə nəticələnib. Hətta ermənilər azərbaycanlıların yaşadıqları 703 yaşayış məntəqəsinin də adını dəyişdirərək özününküləşdiriblər. İllərdə erməni əsirliyində qalan dini abidələrimizdən biri də memarlıq üslubuna görə seçilən İrəvandakı Göy Məsciddir. İkinci Dünya Müharibəsi zamanı Göy Məsciddən hərbi sursat anbarı, müharibədən sonra isə təbiət muzeyi kimi istifadə olunurdu. Lakin 90-cı illərdən başlayan Ermənistan Azərbaycan münaqişəsindən sonra abidə baxımsız vəziyyətə qalıb. 1995-ci ildə İranla Ermənistan arasındakı müqaviləyə əsasən İran məscidin yenidən qurulması üçün xərcləri öz üzərinə götürdü. Tamamlanma işləri başa çatdıqdan sonra 2006-cı ildən Ermənistan rəsmiləri Göy məscidi dünyaya Fars məscidi kimi təqdim edir. İrəvandakı Əmir Səyəd məqbərəsi hazırda Türkmən əmirləri ailəsinə məxsus mavzoley adı altında Ermənistanda qorunan tarixi abidələr siyahısına daxil edilib. Hazırda Zəngəzurun Ağudi kəndində yerləşən Ağudi abidəsinin 1400 ilə yaxın tarixi var. Bu nəhəng qəbristü abidəni Ermənistan hökuməti qədim erməni abidəsi kimi qələmə verməyə çalışır. Azərbaycanın işğal olunmuş ərazilərindəki tarixi və mədəni abidələrin Müdafiə Təşkilatı İctimai Birliyinin sədri Faiq İsmailov bildirdi ki, 100 ildən artıq erməni əsirliyində qalan abidələrin taleyi ilə bağlı indiyədək addımlar atılmasa da, bunların Azərbaycana məxsus olduğunu sübut edən əsaslar var. Abidələr belə bir şeylərdir ki, onların memarlıq quruluşu imkan verir ki, onun hansı bir əsrdə orada olsun, onun deyim ki, hansı bir xalqa məxsusluğunu sübut eləmək çox asan olur. Bax, bu abidələrimizin biz bugünkü varlığını deyək ki, Ermənistandan tələb etmək üçün, yəni onlardan hansısa bir hesabat tələb etmək haqqımız var. Ona görə ki, son 100 ildə yarım milyondan çox azərbaycanlı həmin ərazilərdən etnik təmizləməyə məruz qalıb və gedir. Bu istiqamətdə biz Ermənistandan bugünkü gündə belə hesabat tələb eləyərik. O ərazilərdə olan tarix və mədəniyyət abidələrinin aqibəti barəsində mövcud olan məscidlərin nəyə görə dağıdılması barədə hesabat soruşa bilərik. Çünki bu abidələrin bütünlüklə deyim ki, 90%-nin həm Rusiya, həm Azərbaycan və həm də dünyanın digər dövlətlərində, dövlət arxivlərində bunların həm görüntüləri, həm tarixləri mövcuddur. Yəni, bax, bu baxımdan biz bu haqqın sahibiyik və bunu etməliyik. Ermənistanın Azərbaycanın tarixi və dini abidələrinə qarşı nümayiş etdirdiyi vandallıq bununla bitmir. Onlar Qarabağdakı abidələrimiz kimi Ermənistan ərazisində olan karvansaralar, imarətlər, məscidlər, məqbərələr və qəbristü abidələri də yerlə yeksan ediblər. Bunların sırasında Aşıq Ələsgərin qəbristü abidəsi də var. Göyçə mahalında Basarkeçə rayonunda yerləşən abidə 1972-ci ildə Aşıqın 150 illik yubileyi ilə əlaqədar olaraq ucaldılmışdı. Lakin 1988-1989-cu illərdə Ağkilsə kəndinin sakinləri Ermənistandan deportasiya edildikdən sonra erməni vandalları Aşıq Ələsgərin qəbristü abidəsini dağıdıblar. İrəvan qalasındakı Sərdar Sarayının yaxınlığında yerləşən Sərdar məscidini isə ermənilər hissə-hissə dağıdıb. Buna Abbas Mirzə məscidi də deyirdilər. Ermənistan hökuməti məscidi qorunan tarixi abidələr siyahısına daxil edərək 2007-ci ildə Avropa Şurasına təqdim etsə də 2014-cü ildə tamamilə yer üzündən siliblər. İrəvan şəhərindəki Təpəbaşı məscidinin minarəsi 1960-cı ildə uçurulmuşdu. Bu nümunələr göstərir ki, Ermənistanda yerlə yeksan edilən Azərbaycan abidələri təkcə 30 ilə yaxın bir müddətdə olan münaqişə dövründə dağıdılmayıb. Onların insanlığa sığmayan əl izlərini bütün dövrlərdə görmək mümkündür. İrəvan xanlarının nəslindən olan Abbas Qulu xanın tikdirdiyi Təpəbaşı məscidinə bitişik saray da vardı. Hazırda erməni ailələrinin yaşadığı bu tikili xanın evi adlandırılır. İndi isə məscidin həyətində ermənilər gecə qondular inşa ediblər. Azərbaycan tərəfi UNESCO-ya müraciət etməli, beynəlxalq təşkilatlara, BMT-ya müraciət olunmalıdır. Tarix və mədəniyyət abidələri istər Qərb Azərbaycanda olsun, istər işğaldan azad olunmuş Azərbaycan ərazilərində yenidən qeydiyyata aparılmalıdır və bu abidələrə dəymiş zərərlər müəyyənləşdirilməlidir, bu hesablanmalıdır və müraciət olunmalıdır.
Erməni saxtakarlığını sübut edən kifayət qədər faktlar var. Ekspertlər deyir ki, bunlar sübuta yetirildikdən sonra qarşı tərəf hər hansı formada təzminat ödəməli olacaq. Misir ehramlarının təmiri və bərpası bunun əyani sübutudur.